Mədə və 12 barmaq bağırsağı xoru xəstəliyi selikli qişasının dərin bir qüsurudur deməkdir. Əsasən 3 səbəbdən irəli yaranır. Helicobacter pylori bakteriya, mədədə tarazlıq var, mədə şirəsinin artması və selikli qişanın müdafiə sisteminin zəifləməsi və uzun müddətli ağrıkəsici dərmanların qəbul edilməsi. Bu 3 səbəb əsas səbəblərdən biridir, nədən xoru, mədə və 12 barmaq bağırsağı xoru xəstəliyi yarana bilər. Və əsasən hansı əlamətlərlə bir üzə verir və insanlar hansı əlamətlə olanda mütləq şəkildə həkimə müraciət etməlidirlər. Bu mədə və 12 barmaq mədə nahiyəsində, epiqastral nahiyədə və sağ qabırğaltı nahiyədə olan ağrılardır. Həmin ağrılar kürəyə ötürə bilər, ürək bulanma, qıcqırma, gəyirmə, iştahsızlıq, əksər hallarda mədədə dolma hissi, ağırlıq hissi, sanki orada nəsə qalır, ilişir, keçmir və əksər hallarda hətta qəbizlik də belə ola bilər. Təəssüflər olsun ki, 30% hallarda bu heç bir əlamət vermədən, biruzə vermədən inkişaf edə bilər mədə və 12 barmaq bağırsağının xəstəliyi və onun üçün mütləq şəkildə zamanında hər hansı bir bu sadaladığımız əlamətlər olarsa həkimə müraciət, həkim qastroenteroloqa müraciət etməyi tövsiyə edirik sizə. Çünki ağırlaşmaları çox ciddidir. Bunlara nə aiddir? Deməli, mədədə qanaxma ola bilər. Mədə xərçəngə, həmin yara xərçəng hüceyrələrə keçə bilər. Daha sonra mədənin çıxacağında olarsa, mədədə daralma verə bilər və keçməzlik yarana bilər və deşilmə baş verə bilər. Təbii ki, yoxlanış zamanı biz orada Helicobacter pylori bakteriyanı da yoxluyuruq və o varsa müalicə zamanı beynəlxalq protokollara uyğun olaraq pəhriz verilir və müalicə sxemi təyin edilir. Orada helikobakteri varsa xüsusi eradikasiya kursu verilir pasientə və bununla artıq tam olaraq xəstə sağalmış olur.